Son zamanlar gələcəyimiz olan gənclərin soyuq silahlara marağı artır. Artıq ictimai yerlərdə bir çox gəncin üzərində bıçaq, kəpənək, beş parmaq və s. kimi soyuq silahlar müşahidə olunur. Bəs bunun səbəbi nədir? Gənclərimizdə belə bir vərdiş hansı səbəbdən yaranır? Bunun qarşısı necə alına bilər? Hüquqşünas Şamil Paşayev Avtosferaz açıqlamasında bildirib ki, buna səbəb son zamanlarda yayılan film və seriallardakı kriminal şəxslərə olan rəğbətdir. Günümüzdə gənclərin arasında bıçaq gəzdirilməsi çox aktuallaşıb. Biz bunu məktəbli uşaqlarda da təəssüf ki, görə bilirik. Və bu da təbii ki, bu yaxın qonşularda yayılan kriminal seriallar, kriminal şəxslərə rəğbətdən gələn, onlar kimi həyat tərzi sürməyə çalışan adamlarda artıq baş verir. Amma ümumiyyətlə, nəzərə almaq lazımdır ki, soyuq silah gəzdirmə bir ilə qədər azadlıqdan məhrum etməklə cəzalandırılır. Hüquqşünas bildirib ki, istehsalda təyinatı və məqsədi məişətdə istifadə etmək üçün nəzərdə tutulmayan, yalnız fiziki zərbə ilə xəsarət yetirməyə hesablanmış, kəsici və deşici alətlər soyuq silah hesab oluna bilər. Biz burada əsasən cinayət məsuliyyətində cəlb etməkdən çox insanlar arasında maarifləndirmə aparılmalı və kriminal meyilli insanların əhatə dərəcəsini müəyyən edib, onların sivil həyata və dünyaya baxış bucağını dəyişməyə yönəlik hərəkətlər etməliyik. Məsələ ilə bağlı Avtosferaz açıqlama verən sosioloq Əli Babayev qeyd edir ki, pis vərdişlərə meyilliyin qarşısını almaq üçün inzibati tədbirlərdən əlavə daha çox gəncləri sosial fəaliyyətə yönəltmək lazımdır. Bu yaş aralığında olan fərdlərin pis vərdişlə meyillənmələri və sonuncu olaraq cinayət əməllərindən bağlı, cinayət törətmələrindən bağlı bir statistikası açıqlanır və bu açıqlamalarda 2017-ci ildə bu rəqəm 500-ün üzərində isə, məsələn, 517-530 hardasa əmsal, cinayət əmsalı belə nəzər edilmək qeydə alınır. 2022-ci isə bu rəqəm 311-ə yenir. Burada demək, müsbətə doğru istiqamətləmə də var. Amma ümumi tendensiya olaraq, demək, həzan çalınan, belə deyək, narahat edilmək məqamlardan biri də həmin o 14-17 yaş aralığında olan o şəxslərin, fərdlərinin pis vərdişlərə istiqamətlənməsi, xüsusən də üzərlərində kəsici, batıcı silah, bu demək, alətlərin, soyuq silahların gəzdirilməsi məsələsidir, buna meyillənməsidir. Niyə görə bu istiqamətə meyillənirlər? Dediyim kimi, sosioloji, psixoloji məqamlarından qeyd etməzdən də əvvəl qeyd etdikdən sonra qeyd edim ki, bunların, yəni bu istiqamətə meyillənmənin yəni bu deviant halların qidalandıran səbəblərlə danışmaq lazımdır. Bu deviant halları qidalandıran səbəblərlə. Hazırda bu yaş aralığında olan şəxslərin birinci növbədə ona qeyd edilir ki, xüsusən repetitor hazırlıqlarına aktiv cəlb olunan bir dövrlərdir. Onların bir boz bir belə deyək də, gündəlik təkrarlanan monoton bir həyat o tempi olur. Bu tempdə də onları belə deyək də, daha çox təsirə qalma, həm yaş dövrlərində o təsirə qalma dövrləridir, o təsirlərə məruz qalma dövrlərdir və eyni zamanda öz aidilərini, mənlərini bir ortaya qoymaq dövrüdür. Həmin 14-17 yaşda aralıqda olan yeniyetmələr bir növ özlərini bir nümayiş etdirmək cəhdində bulunurlar və bu cəhdlərdə də müxtəlif o belə deyək də, həmin o deviant istiqamətlərə, hallara meyillənirlər. Soyuq silahları olan marağın qarşısını almağın yolunu təhsildə görən psixoloq Elnur Rüstəmov bildirib ki, təhsilə yönələn yeniyetmə və gənc hər hansı konflikt situasiyaları soyuq silah əvəzinə soyuq ağılla, soyuq məntiqlə həll etməyə çalışacaq. Əslində deməzdim gənclər arasında soyuq silaha maraq artıb, sadəcə gənclər arasında aqressiya artıb və bu aqressiyada şübhəsiz ki, şəxslər arası münasibətlərdə yaranan konfliktlərin həllində bəzən soyuq silahdan istifadə edir. Əgər biz keçmişə ekskursiya etsək, deyək ki, 90-cı illərdə gənclər daha çox soyuq silahdan istifadə edirdilər, nəinki indi. Sadəcə bugün bunun işıqlandırılması, bəzi gənclər yeniyetmələr özünü göstərmək üçün, kimisə təhdid eləmək üçün, hansısa formada bu cür soyuq silahlardan istifadə edərək müəyyən videoroliklər çəkirlər, nələrsə edirlər və sosial şəbəkələrdə, müxtəlif sosial platformalarda
bunu yayırlar. Bugün biz yeni etmeleri, uşaqları təhsilə cəlb edə bilsək, özümüzü bu və bunun kimi digər problemlərdən sığortalamış olarıq. Qeyd edək ki, bu istiqamətdə qeyri-hökumət təşkilatlarının da müxtəlif layihələr icra etməsi vacibdir. Məsələyə həm inzibati, həm də marifləndirmə istiqamətindən kompleks yanaşmaq problemin həllinə daha tez nail olmağa kömək edə bilər. Nərminə Əkbər, Avtosferaz.